YouTube kanalımıza abone olun. İlin hər bir fəslə hava şəraitini fərqləndirici xüsusiyyətləri ilə bərabər özünə məxsus gözəllikləri ilə seçilir. Payız fəsli də bu baxımdan istisna deyil. Payızın ortalarında artıq günlərin qısalması və havaların soyuması daha çox hiss edilir. Bu ilin oktyabr ayı havanın temperaturunun aşağı düşməsi, yağışlı və çiskinli günlərlə başlayıb. Hətta bəzi bölgələrdə son 6 gündə ay ərzində düşən miqdarda yağıntı qeydə alınıb. Yağıntılar intensiv və güclü olub. Dağlıq ərazilərdə qar yağıb. Bunu Milli Hidrometeorologiya Xidmətinin rəisi Umayra Tağıyeva bildirib. O qeyd edib ki, ayın əvvəli son illərdə oktyabr ayında müşahidə edilən hava şəraitindən xeyli fərqlənib. Daha ətraflı xəbərdə.